Salam əziz izləyicilərim. Bu gün sizə Məştağa qəsəbəsində Qayasu deyilən yerdə Kərvan restoranının yaxınlığında 16 sot torpağın içində 3 mərtəbəli bu gözəl evi sizə təqdim edirəm. Əziz izləyicilərim. Həyat çox gözəl. Yəni hamısı pamitdən bir torpaq sahəsində saxlanıb evin iki böyründə. Çox geniş, qəşəng həyəti. Yəni bu yerdə elə torpağın ən aşağısı 6-7 min manatdır. Yola yaxındır. Tam yaşayışlı həyətdir. Əzizlərim, həyətdə bar verən meyvə ağaçları. Qəşəb böyük yolka ağacı, tut ağacı. Demək olar üzüm ağacı, həyətdə bütün meyvələrdən var, əncil ağacı. Təşraf donluq basenisi. Bu qapını açdım az. Həyətdə bax belə bir toyuqca saxlanmaq üçün əldamı. Həyətdə su quyusu, şirin sudur, içməli sudur, analiz verilib tərtəmiz sudur. Əlavə həyətdə bax belə bir dənə də otaq var. Gözətçi otaq kimi istifadə edə bilərlər. Buranın ümumiyyətlə torpağı qayaşdığı yerdir deyə, yəni qayalıq yerdir deyə, möhkəm üst qalamayan torpaq. Buralarda nəm olur. Əzizlərim, evin iki tərəfdən giriş hissəsi var. O bir tərəfdən də var, bir tərəfdən də var. Basen tərəfində giriş hissəsi var. Bu evimizin giriş hissəsi, bu qonaq otağı, Musa Muzi, İkinci mərtəbəsinə qalxan əzizlərim, birinci mərtəbədə nəfəsini çəkmədim, ona görə ki, bir balaca it var, o hürür deyə istəmədim səsifsin. İkinci mərtəbənin giriş hissəsindəyik. Bura uşaq otağı. Bu sanuzel. Bu ailə yataq otağı. Bu bir yataq otağı. Əziz izləyicilərim, evin sənəti, evin də torpağında qupçası var. Qiyməti 170 min manatdır. Real alıcı üçün endirim evi əsrətində olacaq. Üçüncü mərtəbə böyük mansar kimi saxlanıb. Yəni orada böyükdür. Böyük otaqlarda eləmək olar. İmumi 450 kvadrat metrdir.